Salam, sabahınız xeyir olsun, hörmətli müəllimlə. Bugün mən sizlər üçün Əl-Əzovun kitabından sürət məsələlərinin bir növü olan sürət saatın hissələri ilə mövzusunun növbəti hissəsinin video izahını paylaşacağım. Ümumiyyətlə, ötən video dərsimizdə də qeyd elədiyim sürət saatın hissələri ilə bu sürət məsələlərinin ilkin anlayışlarında ən vacib xırda bir nüanslardır ki, bütün sürət məsələlərində, tətbiqində bu qaydalar bizə çox lazım olacaq. Bu qaydaları bilməklə sürət məsələlərinin ən çətin növünü də sadələşdirərkən tətbiq eləmək mümkün olacaq. Bu məsələləri həll eləyərkən mən ötən videoda da qeyd elədiyim bir neçə üsuldan istifadə olunur. Əsasən burada kəmiyyət çevrilmələri, yəni sürət vahidinin birindən digərinə çevrilməyin düzgün şəkildə bilmək lazımdır və tənasüb qurmaqla işləməyi bacarmaq lazımdır. İndi məsələ üzərində tətbiq eləyəndə daha aydın şəkildə bir-bir baxacaq dediyimiz qaydalara. İndi dünən axırıncı videomuzda biz 12-ci testdə qalmışdıq. Bugün 13-cü suala baxırıq. 13-cü sual belədir. 36 km bölə saat sürətlə hərəkət edən maşın 2 dəqiqəyə nə qədər yol gedir? Deməli, ən yaxşı yol tənasüb qurmağının həll eləməkdir. Çox rahat şəkildə həll eləmək mümkündür. Maşının sürətini verib 36 km bölək saat. Yəni, bu nə deməkdir? Bu maşın 36 km yolu 1 saada gedir. Yəni, 60 dəqiqə. İndi sual oluna bilər, niyə burada 60 dəqiqə yazırıq? Çünki maşının 2 dəqiqədə getdiyi yol soruşur. Ona görə tənasüb quranda kəmiyyətləri eyniləşdirmək lazımdır. İndi biz tapırıq 2 dəqiqəyə getdiyi yol, bu da olsun x kilometr. Yazdıq 2 dəqiqə. Belə, indi tənasibimizi quraq. Gedilən yolla zaman arasında düz mütənasib asılılıq var. Ona görə çarpaz vurma aparırıq. X bərabərdir 2 vura 36 bölünsün 60 bərabər. İndi baxın, burada 36 kilometrləndir. 2-36-ya vursaq 72 eləyir. 72-ni də 60-a böləndə cavab burada çıxacaq kəsrlə. Ona görə bu 36 kilometri daha yaxşı olar ki, özündən daha kiçik olan kəmiyyətə çevirək. Yəni metrə çevirək. Yazaq 36 kilometrin əvəzinə 36.000. Gördünüz ki, əgər bölməni aparanda tamdan alınır, o dəqiqə daha kiçik kəmiyyətə çevirmək məqsədə uyğundur. İndi rahat şəkildə həll eləyə bilərik. Burada 2-ni vuranda 36.000-ə eləyir 72.000. Bölünsün 60. Burada sıfırların biri ixtisar getdi. 7200-ü 6-ya böləndə eləyir 1200 metr. Cavabımız elədi 1200 metr. Və yaxud da ki, 1,2 kilometrdə yazmaq olar. Bax, o tam alınmasın deyə biz ona görə kilometri olan vahidi metrə çevirib hesablama apardıq. Cavabımız oldu 1200 metr. Deməli, 36 km bölə saat sürətlə hərəkət edən maşın 2 dəqiqəyə 1200 metr yol gedir. 14-cü məsələmizə baxaq. Məsələdə deyir ki, sürətləri 60 km bölə saat və 84 km bölə saat olan 2 avtomobil eyni zamanda, eyni məntəqədən hərəkətə başlayır. 45 dəqiqədən sonra onlar arasındakı məsafə ən çoxu neçə kilometr bölək saat olar? Neçə kilometr olar? Deməli, bunlar eyni məntəqədən eyni anda hərəkətə başlayırlarsa və onlar arasındakı məsafə deyir ən çoxdursa, deməli, bunlar qarşı-qarşıya hərəkətdədirlər. Onda qaydamıza görə bunların sürətlərini əvvəlcə toplayırıq. Qarşı-qarşıya yox, əks istiqamətdə hərəkətdədirlər. Əks istiqamətdə hərəkətdədirlərsə, yəni, belə deyək,
Bax, hər ikisi bu məntəqədən hərəkət olur. Biri bu istiqamətə gedir, biri bu istiqamətə gedir. Bunlar nə qədər məsafə qət eləsələr, neçə dəqiqə, neçə saat yolda olsalar, bir o qədər bunların arasındakı bax bu ara məsafəsi get-gedə artır. Yəni məsafə ən çox olacaq. Məsafə də ən çox olanda bunlar deməli bir nöqtədən əks istiqamətlərə doğru hərəkət eləyirlər. İndi əks istiqamətlə qarşı-qarşıya hərəkətlər biz bilirik ki, sürətləri cəmləmək lazımdır. Sürətlər cəmini vururuq onların yolda olduğu zaman müddətinə. 45 dəqiqə bunlar yolda olublar. İndi bunların sürətləri cəmi vahid kimi kilometr bölək saat oldu. Ama burada zaman vahidi kimi 45 dəqiqədir. Ona görə biz neyin edirik? Dünən qaydada da dediyim 45 dəqiqəni çeviririk saata. Bir saatımız bildik ki 60 dəqiqədir. Onda 45 dəqiqəmiz saatın 60'da 45 hissəsidir. 60'da 45'de 15'e ixtisar gitsə burada qalacaq 4 dəfə, burada da qalacaq 3 dəfə. Cavab deyiləcək 4'te 3 saat. Deməli 4'te 3 saat. İndi bunların sürətləri cəmi 144'dür. Həmin bu 144'ü vururuq o zaman müddətinə 4'te 3'e. 144'ü 4'te 3'e vuranda 144'ü 3'e vurup 4'e bölürük və yaxud da 144'ü 4'e bölüb 3'e vururuq. 144'ü 4'e bölündə düşür 36. 36'ını da 3'e vuranda eləyir 108 kilometr. Deməli 45 dəqiqədən sonra bu maşının arasındakı məsafə ən çoxu nə qədər olar? Düzgün cavabımız 108. B var, C variantı. 15-ci sual. 90 kilometr bölək saat sürətlə hərəkət edən maşın 6 saniyədə nə qədər yol gedər? Deməli, bu məsələni biz iki üsuldan həll eləyə bilərik. Tənasüb qurmaqdan birincisi həll eləyə bilərik. Yazarıq ki, 90 kilometri 60 dəqiqəyə, 60 dəqiqəni də saniyəyə çevirərik, 3600 saniyəyə. 6 saniyə nə qədər yol gedər? Gəlin yazaq. Birinci üsulla həll etsək. 90 kilometri 1 saatdə. Amma saat yazmırıq. Çünki məsələnin şərtində bunun 6 saniyə getdiyi yolu soruşur. Ona görə 90 kilometri yolu 60 dəqiqə, 1 saat 60 dəqiqə o da eləyir 3600 saniyə. Yadınızda qalsın, 1 saatımız 3600 saniyə deməkdir. Yazdıq 3600 saniyə. Bəs bu maşın 6 saniyə nə qədər yol gedər? X kilometr 6 saniyə. Buradan x-i tapsaq olacaq. 90 vuraq 6 bölək 3600. İndi burada 90'ın yanındaki 0'la bu yanındaki 0 getdi. Bu 360 ile bu 6 kısa getdi. Qaldı 60. Bərabərdir. Bu 60 ile de 9 kısa getdi. Qaldı burada. Her bir 3'e bölünsə 3. Burada da qaldı 20. Bu elədi 20'de 3. 20'de 3 kilometr. Çünki kilometr idi. 20'de 3 kilometr indi kəsr şəklindədir. Biz bunu çevirməliyik adi ədədə. Onun için ne edirik? Kilometri metrə çeviririk. 20'de 3 olduğu kimi qalır yerində. Vurulsun. 1 kilometrin əvəzinə yazırıq 1000 metr. İndi 3'ü vururuq 1000'e bölü 20'ye. 3000'i de 20'ye bölende düşür 150. 150 metre. Cevabımız elədi 150 metre. Deməli bizim maşınımız 90 kilometre yolu bir saatte gedirsə 6 saniyeye 150 metre yol gedər. Cevabımızı tapdıq. İndi bunun ikinci usulundan həll eləmək qaydasını başa salım sizə. Bu üsuldan da eləmək olar. Deməli biz zaman vahidi kimi saniyədir, amma sürət vahidi kimi kilometr bölək
saatte. Bu kilometre bölü saati çevirerek biz metre bölü saniyeye. Bu necə çevirmek olar? Dönem buna ait bir çevrim eləmişdik. Kilometre metre çeviririk. Bir kilometrimiz ne kadardır? 1000 metre. Bir saatin de vəzinə yazırıq saniye çevirəndə 3600 saniye. İndi bax bunu vururuq 90'a. Çünkü 90 kilometre bölü saat idi. İndi buradan həll eləsək. Bax bu 90 ile bu 3600 ixtisar edir. 90'a 90'a bölü düşür bir dəfə. 3600 90'a böləndə düşür 40 dəfə. Sonra 1000'i də 40'a böləndə düşür 25. Tapdıq ki, bunun sürəti 25 metr bölü saniyədir. Bax, 25'i gətirib yazırıq bunun qarşısında. Deməli, oldu 25 metr bölü saniyə. Bunun sürətini tapdıq 25 metr bölü saniyədirsə, 6 saniyə nə qədər yol gedər? İndi 25'i də vururuq 6'ya. Eləyir 150 metr. Gördünüz, hər iki halda eyni cavab alındı. İndi sizə hansı üsul rahatsa, o üsuldan da istifadə eləmək mümkündür. Keçək növbəti suala, 17-ci sual. 36 km bölü saat sürətlə hərəkət edən maşın 7 saniyə nə qədər yol gedər? Yenə bunu 2 dənə üsulla həll etmək olar. Mən artıq bir üsulla eləyəcəm. Çünki bayaq 16-cı məsələdə hər iki üsuldan istifadə elədik. 36 km bölü 2 saat. Bunu çevirək metr bölü saniyə vahidinə. Bunu da birbaşa yazıram. 36'nı vururuq 1000'e bölü 3600'e. Olacaq 10 metr bölü saniyə. Bunun sürətidir. 10 metr bölü saniyə bunun sürətidirsə 7 saniyə nə qədər yol gedir? 10 vuraq 7. Bərabərdir 70 metr. Cavabımız oldu 70 metr. Növbəti 18-ci sualımız. 54 km bölü saat sürətlə hərəkət edən maşın 3 saniyə nə qədər yol gedər? Yenə bu kilometr bölü saatı metr bölü saniyə çevirək. 54'ü vururuq 1000'e bölü 3600'e. Ki vahili olsun metr bölü saniye. 54'ü 1000'e vurup 3600'e bölende birbaşa yazacağım. Cevap elir 15. 15 metr bölü saniye. 15 metr bölü saniye bunun sürəti deyil. Bəs 3 saniye ne kadar yol gedir? 15 vurak 3 beraberdi 45 metr. Düzgün cavabımız 45 metr. 19-cu sualımız. 5 metr bölü saniye sürətlə əsən külək bir saatdə nə qədər yol gedər? Deməli, bunun sürəti 5 metr bölü saniyədir. Bu 3 saatdə nə qədər yol gedər? İndi bunun vahidi metr bölü saniye olduğu üçün burada 3 saat zaman vahidində çevirmek lazımdır saniye ki vurmanı rahat apara bilək. 1 saatimiz 3600 saniyədir. Onda 3 saatimiz 3 vura 3600. İndi bu cavabı hesablamaq lazımdır. Bərabər. Burada nə alınacaq? 3-ü vuranda 36 eləyir 108. Yanında 2-dən 0. 10800 vurulsun 5-ə. O da 108-i 5-ə vuranda eləyir 540. Yanına da 2-dən 0 eləyir 54000 metr. 54000 metrdə 1000 metrimiz 1 kilometrdə eləyir
54 kilometr. Vəssalam, cavabımız elədi 54 kilometr. Keçək növbəti sualımıza. Növbəti sualımızda 10 metr bölək saniyə sürətlə əsən külək 2 saatdə nə qədər yol gedir? Yazaq. 10 metr bölək saniyə vurulsun. 2 saatı saniyə çeviririk. 1 saatımız 3600 saniyə isə 2 saatımız 7200 saniyədir. Bərabər. Onu da vuranda 7200-ə eləyir 72000 metr. O da bərabərdir 72 kilometrə. Cavabımız eləyir 72 kilometr. 22-ci sual. Sual belədir. 15 metr bölək saniyə sürətlə əsən külək 1 saatda nə qədər yol gedir? Yenə bunun bizə sürətini verib. 15 metr bölək saniyə. Vurulsun 1 saatımız 3600 saniyədir. Bunu da vururuq 3600 saniyə. Bərabərdir. 15-i 36-ya vuranda 540 eləyir. 2 dənə də 0 gəldi yanına. 54000 metr. O da bərabərdir 54 kilometr. Cavabımız eləyir 54 kilometr. 22-ci sualın cavabı. 23-cü suala baxaq. Velosipedçi 12 kilometr bölə saat sürətlə atlıya tərəf. Sürəti velosipedçinin sürətindən 2 kilometr bölə saat az olan atlı onunla eyni vaxtda velosipedçiyə tərəf hərəkət edir. Hərəkətə başlayan anda onlar arasında 20 kilometr məsafə var idi. Hərəkətə başlayandan 30 dəqiqə sonra onlar arasında neçə kilometr məsafə qalar? Əvvəlcə bir sxem çəkim, bu sxemə diqqətlə baxın. Deməli, burdan deyək ki, velosipedçi hərəkət edir, burdan da atlı bir-birinə qarşı hərəkət edirlər. Velosipedçinin sürəti 12-dir, atlının da sürəti bundan 2 kilometr bölə saat azdırsa, olacaq bunun da sürəti 10. Bunlar arasında hərəkətə başlayandan da, bax, bu məsafə, bunlar arasında 20 kilometr idi. 30 dəqiqədən sonra onlar arasında nə qədər ara məsafəsi qalar? İndi biz onu tapmalıyıq. Qarşı-qarşıya bunlar hərəkətdədirlər. Qarşı-qarşıya hərəkət zamanı bunların arasındakı ara məsafəsini soruşur bizdən 30 dəqiqədən sonra. Qarşı-qarşı hərəkətdə biz bilirik ki, sürətlər əvvəlcə toplanır. 12, üstə gələk 10, bərabərdir 22. Sürətlər cəmi onların hərəkətdə olduğu zaman müddətinə vurulur. Bunlar 30 dəqiqə hərəkətə başlayıblar, 30 dəqiqə hərəkətdə olublar. 30 dəqiqəndə amma biz saatı çevirməliyik. Çünki bunların sürət vahidləri kilometr bölə saatlandır. Ona görə biz ancaq saatdan istifadə eləməliyik. 30 dəqiqədə saatin yarısıdır, yəni 2-də 1 hissəsidir. Onu da sürətlər cəmini vursaq saada, 22-ni vururuq, 2-də 1-ə eləyir 11 kilometr. Deməli, bunlar hərəkətdə olublar 30 dəqiqə və hərəkətdə olanlar 30 dəqiqə sonra bunlar 11 kilometr bir yerdə məsafə qət ediblər, getdiləri yolların cəmi. Bunlar arasında hərəkətə başlayanda 20 kilometr ara məsafəsi var idisə, onda 30 dəqiqədən sonra bunlar arasındakı ara məsafəsi nə qədər qalacaq? 20 çıxaq 11 bərabərdir 9 kilometr. Yəni, hər ikisi yolda olacaq,
Artıq bir-birinə yaxınlaşmağa doğru gedir bunlar, çünki qarşı-qarşıya gəlirlər. Və 30 dəqiqədən sonra artıq bunlar arasında cəmi 9 kilometr məsafə qalar. Cavabımız oldu 9 kilometr. Keçək növbəti sualımızın izahına. 24-cü sual. 20 metr bölə saniyə sürətlə hərəkət edən küləyə 4 saatdə nə qədər yol gedər? Deməli, bizim küləyin sürəti 20 metr bölək saniyədir. Bu 4 saatdə nə qədər yol gedər? Burada saatdır, amma burada metr bölək saniyədir. Ona görə bu saatı metr bölək saniyəyə çevirmək lazımdır. 1 saatimiz 3600 saniyədir. Onda 4 saatimiz 4 vurulsun 3600. İndi bu ifadəni hesablamaq lazımdır. Bərabərdir. Nə alınacaq buradan? 4-ü vuranda 3600-ə eləyir. 14400 vurulsun 20 də burada. 144-ü 2-yə vuranda eləyir 288. Yanında da 3 dənə 0. 2 dənə 0 burada, 1 dənə 0 da burada. 288000 metr. Amma bunu elə bu boyda saxlamağa ehtiyac yoxdur. Buradan 3 dənə 0-ı atsaq cavab eləyəcək 288 kilometr. Cavabımızı tapdıq. İndi keçək növbəti sualımızın izahına. 25-ci məsələ. Sürətləri 60 km bölək saat və 84 km bölək saat olan iki avtomobil eyni zamanda, eyni məntəqədən hərəkətə başlayır. 15 dəqiqədən sonra onlar arasındakı məsafə ən azı neçə olar? Deməli, bunlar 3 istəyirəm. Bunlar deməli eyni zamanda eyni məntəqədən hərəkətə başlayırlar. 15 dəqiqədən sonra deyib bunlar arasındakı məsafə ən azı neçə olar? Eyni məntəqədən eyni zamanda hərəkətə başlayırlarsa və onlar arasında məsafə ən az deyirsə, onda bunların əvvəlcə sürətləri fərqini tapırıq. Çünki bunlar eyni zamanda eyni məntəqədən hərəkətə başlayırlarsa, bunlar məlum məsələdir ki, eyni istiqamətdə hərəkətdə olurlar. Maşınlardan biri digərindən öndə olacaq. Onda maşınların sürətləri fərqini tapmaq lazımdır əvvəlcə. Tapdıq 24 km bölək saatdir bunların sürətləri fərqi. Və 15 dəqiqədən sonra deyir, bunların arasında ən azı məsafə neçə kilometr olar? Burada zaman sürət vahidi kimi kilometr bölə saatdir, amma burada 15 dəqiqədir. Ona görə bu dəqiqəni saata çevirmək lazımdır. 15 dəqiqəmiz bərabərdir 15 bölək 60. 60-ın 15 hissəsi. Buradan da 60-ın 15 hissəsi qədər qalır 4, burada da 1. Yəni 4-də 1 saat. İndi sürətlər fərqini 24 idi. Vururuq 4-də 1-ə. Eləyir 6 kilometr. Düzgün cavabımız B variantı. Keçək növbəti sualımıza. 26-cı sual. Aha. Burada deyir ki, sürətləri 60 kilometr bölək saat və 84 kilometr bölək saat olan iki avtomobil eyni zamanda eyni məntəqədən hərəkətə başlayır. 15 dəqiqədən sonra onlar arasında məsafə ən çoxu neçə kilometr olar? Bunlar eyni zamanda eyni məntəqədən hərəkətə başlayırlarsa, məsafə ən çox deyirsə, bunlar bir nöqtədən əks istiqamətdə hərəkətə başlayır. Bunların birinin sürəti 84-dür, birinin sürəti 60-dır. Onda əks istiqamətdə hərəkətdə bunların sürətlərini əvvəlcə toplayırıq qaydamıza görə. Eyni istiqamət olanda böyük sürətdən kiçik sürətdə çıxırdıq, vururduq həmin göstərilən zaman müddətində. Amma qarşı-qarşıya və əks istiqamətdə isə bunların sürətlərini cəmləmək lazımdır. 144.
15 dəqiqədən sonra bunun arasında məsafə ən çoxu neçə kilometr olar? Bəyəq 15 dəqiqəni biz saata çevirdik. 4-də 1 saat idi. Yəni saat 1 saatın 4-də 1 hissəsidir. İndi bunların sürətlər cəmi 144 kilometr bölə saatdır. Bunu da vursaq 4-də 1-ə eləyər 36 kilometr. Bunun arasındakı məsafə ən çoxu nə qədər olar? 36 kilometr. Düzgün cavabımız 36. İndi keçək. 26-cı sual idi. O digər suallar yaddan çıxıb. Eyb yoxdur. Növbəti sualımıza baxaq. 30-cu sual. 25 metr bölək saniyə sürətlə əsən külək bir saatda nə qədər yol gedər? Yazaq bunun sürətini. 25 metr bölək saniyədir. Burada metr bölək saniyədir, amma burada saatdır. Ona görə böyük kəmiyyəti balaca çeviririk, bir saatı çeviririk saniyə. Bir saatımız bilirik ki 3600 saniyədir. Onda 25-i vururuq 3600-ə. Bərabərdir. İndi kənarda vuraq 25-i 36-ya. Elə də 900. Yanına da bax bu 2 sıfır əlavə eləyirik. Olur 90.000 metr. 90.000 metrimiz də 90 kilometrdir. Cavabımız 90.000 metr də verə bilər. 90 kilometr də verə bilər. Keçək növbəti sualımıza. Bir çəlləyə Validə 3 dəqiqəyə 4 vedrə. Fəridə 4 dəqiqəyə 3 vedrə tökür, su tökür. Çəlləyə 12 dəqiqəyə dolarsa neçə vedrə su tutur? Deməli, çəlləyə həm validə su tökür, validə. Həm də ki Fəridə. Validə 3 dəqiqə 4 vedrə su tökür. Bunlar hər ikisi bir yerdə su tökürlər. 12 dəqiqə 12 dəqiqə dolur çəllək. Onda validə görək 12 dəqiqə nə qədər su tökəcək? 12 dəqiqə x vedrə. 3 dəqiqə 4 vedrə isə 12 dəqiqə görsüz zaman müddəti 4 dəfə artıb. 3 dəqiqədə olub 12 dəqiqə. Deməli onda vedrənin də miqdarı 4 dəfə artacaq. Yəni 16 vedrə. Bu validənin tökdüyü sudur. İndi gəlin Fəridə görək nə qədər su tökür. Deməli yazdıq validə 16 vedrə. Bu belə. İndi Fəridəyə baxaq. Fəridə isə deyir ki, 4 dəqiqə 3 vedrə su tökür. Bəs görə bu 12 dəqiqə nə qədər su tökəcək? X vedrə. Burada görürsünüz dəqiqə 4 idi, 12, 3 dəfə artıb. Onda vedrənin də sayı 3 idi olacaq, 3 dəfə artacaq. 9 vedrə. Cəmi bunlar nə qədər vedrə sökmüş olurlar onda çəlləyə? 16-sın Validə töküb, 9-un da Fəridə. İkisi bir yerdə nə qədər olur? 16 üstə gələk 9 bərabərdir 25 vedrə. Deməli bizim çəlləyimiz 25 vedrə su tutur. 32-ci sualımız. 5 metr bölək
saniye sürətlə əsən külək 1 saat 40 dəqiqədə nə qədər yol gedər? Deməli, yazaq. Bunu həll eləmək üçün biraz daha rahat eləməyə görə bir üsul var. Ondan istifadə edəcəm. İndi diqqətlə baxın. 5 metri 1 saniyədə gedir. Bunun sürəti 5 metr bölə saniyə. Gəlin əvvəlcə görək bu 1 dəqiqə nə qədər külək əsir? 60 saniyə. X metr. Buradan x nəyə bərabər olacaq? Görsüz zaman müddəti 1 idi olub 60. 60 dəfə artıb. Onda gedilən yolda 5 idi. 60 dəfə artacaq olacaq 300 metr. Deməli bunun sürəti nə qədər oldu? 300 metri bu 1 dəqiqəyə əsir. Bu külək. Bəs 1 saat 40 dəqiqə nə qədər əsər? 1 saat 40 dəqiqəmizdə nə qədər eləyir? Birbaşa dəqiqəni yazırıq. 100 dəqiqə. İndi görək 100 dəqiqə nə qədər əsəcək? X metr. Vəssalam. İndi bu ikinci tənasubu həll eləyirik. Buradan x bərabərdir. 100 vuraq 300. 100-ü də 300-ə vuranda bərabərdir. 30.000 metr. Buradan da 3 dənə sıfırı atsaq kənara eləyər 30 kilometr. Deməli, sürəti 5 metr bölək saniyə olan külək 1 saat 40 dəqiqəyə 30 kilometr yol əsər. Keçək növbəti sualımıza. 33-cü sual. 5 metr bölək saniyə sürətlə əsən külək. 1 saat 40... üzr istəyirəm, 33-cü suala baxırıq. Biz 50 40 dəqiqədə 45 metr və 50 dəqiqədə 55 metr yol gedir. Uzunluğu 6200 metr olan bir yolda onlar qarşı-qarşıya gəlsələr, 1 saat sonra onlar arasındakı məsafə neçə metr olar? Deməli, bunlar eyni istiqamətdə, bir yol, üzr istəyirəm, qarşı-qarşı hərəkətdədirlər. 50, deyək ki, buradan hərəkətdədir. Vəli də bu istiqamətdə hərəkətdədir. Bunun sürəti 45 metr bölək dəqiqədir. Bunun da sürəti 55 metr bölək dəqiqədir. Yolun da ümumi uzunluğunu verib bizə 6200 metr. Birbaşa yazıram 6 kilometr, 200 metr, 6200 metr kimi yazdım. İndi bunların arasında 1 saat sonra ara məsafəsi nə qədər olur? 1 saatı da çevirək dəqiqəyə. Çünki burada deyir ki, dəqiqədə 45 metr, burada dəqiqədə 55 metr yol gedir. Dəqiqə ilə məsələnin şərtində verdiyi üçün 1 saatı da dəqiqəyə çeviririk. Yazaq 60 dəqiqə. İndi bunlar arasında ara məsafəsini soruşur. Bax, buranı soruşur bizdən. Burada nə qədər ara məsafəsi qalır, onu soruşur. Onu tapmaq üçün əvvəlcə bunların sürətlərini cəmləyirik. 45, üstə gələk 55. Çünki qarşı-qarşı hərəkətdədirlər. Sürətlər cəmləri 100. İndi bunlar 60 dəqiqə yolda olublar. Onda 100-ü vururuq 60-a. Bunların hərəkətdə olduğu zaman müddətinə eləyir 6000. 6000 metr, bunlar ikisi bir yerdə getdikləri məsafədir. Məntəqələr arasında məsafə bizə verib ki, 6200 metrdir. Onda, bax, bura ara məsafəsi nə qədər qalar? 6200 metrdən çıxarıq 6000-i. Cavab olacaq 200 metr. Deməli, 1 saatdan sonra bunlar arasında 200 metr ara məsafəsi qalar. Keçək növbəti 34-cü sualımıza. 15 metr bölək saniyə sürətlə əsən külək 1 saat 40 dəqiqədə neçə kilometr yol gedər? İndi bunu da bayaqçı kimi həll eləyək. 15 metri bu 1 saniyəyə əsir. Bəs görə 1 dəqiqəyə nə qədər əsər? 60 saniyə. X. Buradan x bərabərdir. 15 vuraq 60. Bərabərdir 900 metr. İndi görək,
Bu 1 saat 40 dəqiqə nə qədər yol gedər? Bu 1 dəqiqəyə 900 metr yol gedirsə, bəs 1 saat 40 dəqiqə, 1 saat 40 dəqiqəmizdə 100 dəqiqədir. 100 dəqiqəyə nə qədər yol gedər? X metr. Buradan da x bərabərdir. 900 vurulsun 100-ə. 900-ü 100-ə vuranda 900 yanında 2 dənə 0. 90.000 metr. Buradan da yanına 3 dənə 0 götürsək, kilometrə çevirək, rahat hesablamaq üçün eləyir 90 kilometr. Düzgün cavabımız 90 kilometr. Keçək növbəti sualımıza. 72 kilometr bölə saat sürətlə hərəkət edən maşın 5 saniyədə nə qədər yol gedər? Yazaq. Əvvəlcə bu 72 kilometr bölə saatı metr bölə saniyə çevirək. Bayaq bunu mən çevirmə aparmışdım. Əvvəlki hissəyə qayıtsaz orada görə biləcəksiniz. 72 kilometr bölə saatı birbaşa siz də özünüzdə yazın. 20 metr bölə saniyə deməkdir. Yəni bunu artıq çevirməyi eləmirəm. Birbaşa yazdım. Yəni bir də təkrarlama üçün qeyd edeyim. Kilometr bölə saatı metr bölə saniyə çevirəndə kilometrin əvəzinə 1000 metr yazırsınız, saatın əvəzinə 3600 saniyə yazırsınız və qarşıdakı əmsalı 1000-ə vurub 3600-ə bölürsünüz və yaxud da 3600-ə bölüb 1000-ə vurursunuz. Heç bir fərqi yoxdur. Ümumiyyətlə, elə ədədlər verəcəklər ki, sizə, yəni hesablananda tam ədəd alınmayacaq. Yəni, bu ədədlər hansılardır? 18, 36, 54, 72, 96, 108, 120, 144. Yəni, elə ədədlər verəcəklər ki, siz bu ədədləri hesablayanda cavab rahat şəkildə alınsın. Tapdıq 20 metr bölə saniyədir. İndi bu 5 saniyə nə qədər yol gedər? 20-ni də vuraraq 5-ə. Eləyər 100 metr. Düzgün cavabımız elədir 100 metr. Keçək 36-cı suala. 18 kilometr bölə saat sürətlə hərəkət edən maşın 5 saniyədə nə qədər yol gedər? Kilometr bölək saat. Bunu da metr bölək saniyə çevirsək, 18-i vururuq 1000-ə, elir 18.000 metr bölünsün 3600 saniyə. 18.000-də 3600-ə böləndə düşür 5 dəfə. Yəni 5 metr bölək saniyə. Tapdıq bunun sürət vahidini. Bu 5 saniyədə nə qədər yol gedər? 5-i də vururuq 5-ə, eləyir 25. Düzgün cavabımız 25 metr. 37-ci sual. Velosipedçi 18 km bölə saat, atlı 300 metr bölə dəqiqə, idmançı 5 metr bölə saniyə sürətlə hərəkət edərsə, onlardan hansının sürəti daha çoxdur? Baxın, 18 km bölə saatı mən artıq çevirdim. Elədi 5 metr bölək saniyə. 5 metr bölək saniyə velosipedçinin sürətidir. İdmançının da sürəti 5 metr bölək saniyə. Demək, bunlar bir-birinə bərabərdir. İndi 300 metr bölək dəqiqəni metr bölək saniyə çevirək. Bunun üçün nə edirik? 300 olduğu kimi qalır. Vurulsun. Metrdə qalır. Bu dəqiqənin əvəzinə nə yazırıq? Saniyə çeviririk. 60 saniyə. O da bərabərdir. 360-a böləndə düşür 5 metr bölək saniyə. Fikir verin, hər birinin vahidi gəldi 5 metr bölək saniyə çıxdı. Deməli, bunların sürətləri hamısı bir-birinə bərabərdir. Düzgün cavabımız D variantı. Keçək 38-ci sualımıza. Sürətləri 60 km bölək saat və 84 km bölək
saat olan iki avtomobil eyni zamanda hərəkətdə olurlar. 45 dəqiqədən sonra onlar arasında məsafə ən azı neçə kilometr olar? Deməli, bunlar bir istiqamətdən bir nöqtədən eyni zamanda eyni istiqamətdə hərəkətdədirlər. Ona görə bunların sürətlərini əvvəlcə bir-birindən çıxırıq. Sürətlər fərqini tapırıq. 84 çıxaq 60 kilometr bölək saat. Bunu mütləq qeyd edirsiniz. Amma bunlar 45 dəqiqə hərəkətdə oldular. Burada 45 dəqiqədir, amma burada kilometr bölək saatla verib. Ona görə 45 dəqiqəni saata çeviririk. 45 dəqiqəni də saata çevirmək üçün 45 bölü 60-a görə saatın hansı hissəsini təşkil edir? Bunu da bayaq mən yazmışdım. 4-də 3 saat. İndi 24-ü vururuq. Həmin o 4-də 3-ə. 24-ü 4-də 3-ə var. 24 ilə 4-ü sayılır. Qalır burada 6. 6-nı da 3-ə vururuq. Eləyir 18. Bunlar arasında məsafə ən az nə qədər olar? 18 kilometr. Düzgün cavabımız B variantı. 39-cu məsələyə baxaq. 20 dəqiqəyə 25 kilometr gedən maşının sürəti neçə kilometr bölək saatdır? Deməli, tənasüblə qurmaq lazımdır mı məsələni həll eləmək? Bu maşın 20 dəqiqəyə 25 kilometr yol gedir. Bu maşının sürətini deyir. Sürətini tapmaq üçün bu maşının biz bilməliyik 60 dəqiqədə getdiyi yolu. 60 dəqiqədə getdiyi yol olacaq x kilometr. İndi bunu həll eləsək, tənasübümüzü x bərabər olacaq 25 vuraq 60 bölünsün 20. Bax, 60 ilə 20 ixtisar edir. Hər ikisi 20-yə bölünür. Qalır burada bir dəfə, burada qalır 3 dəfə. 25-i də 3-ə vuranda eləyir 75. Deməli, bizim maşınımız 60 dəqiqəyə nə qədər yol gedir? 75 kilometr. Bu o deməkdir ki, bizim maşınımızın sürəti 75 kilometr bölək saatdır. Yəni 60 dəqiqəyə bir saatdır. Yəni getdiyi yol eyni məna kəsb edir. Cavabımız oldu 75 kilometr bölək saat. Bunun sürətidir. 39-cu sual C variantı. Keçək növbəti sualımıza 40-cı sual. 30 dəqiqədə 20 kilometr gedən maşının sürəti neçə kilometr bölək saatdır? Yazaq 30 dəqiqə 20 kilometr. Bu maşının sürətini soruşur bizdən. Sürətini də tapmaq üçün bunun biz 60 dəqiqə getdiyi yol tapmalıyıq. X kilometr. Buradan x-i tapsaq, x nəyə bərabər olacaq? 20 vuraq 60 bölək 30-dan. Bu 60 ilə 30 ixtisar edir. Qalır burada bir dəfə, burada qalır iki dəfə. 20-ni də ikiyə vururuq, eləyir 40. Deməli, bu maşın 30 dəqiqə 20 kilometr yol gedirsə, sürəti olacaq 40 kilometr bölək saat. Düzgün cavabımız 40-cı sual B variantı. 41-ci sualımız. 40 dəqiqəyə 50 kilometr gedən maşının sürəti neçə kilometr bölək saatdır? Yenə bunu tənasüb quraq. Yazaq. 40 dəqiqə 50 kilometr. Maşının sürətini soruşur bizdən. Maşının sürətini deyirsə, bunun 60 dəqiqə getdiyi yol tapmaq lazımdır. X kilometr. Bu x nəyə bərabərdir? 60 vuraq 50 bölünsün 40-a. Bax, burada 50 ilə 40-ın yanındakı bir dənə sıfır geçsə, 60 da 4-ə bölünsə, qalır 15. 15-i də 5-ə vursaq, eləyəcək 75. Deməli, bu maşının sürəti nə qədər olacaq? 75
Kilometre bölünsün saat. Bizden de soruşur onun süratini tapdıq. Düzgün cevabımız C variantı. Keçek növbəti sualımıza. 42-ci sual. 45 dakikada 48 kilometre 45 dakikada 48 kilometre yol gedən maşının sürəti neçə kilometre bölək saatdır? Bunu da tənasül qurmağının həll eləyək. Dəqiqə 48 kilometre. Maşının sürətini deyir bizdə. Onda bunun 60 dəqiqəyə getdiyi yol tapmalıyıq. X kilometre. Buradan X nəyə bərabərdir? 60 vura 48 bölünsün 45'e. 60 ile 45 her biri 15'e bölünür. Burada kalır 3 dəfə. 60 ile 15'e bölünür. Düşür 4 dəfə. 48 ile de bu 3 sayıdır. Kalır burada 1 dəfə. Kalır burada da 16. Buradan da ne alınır? 16 vurak 4. Bərabərdir 64. Deməli bizim maşınımız sürəti olacaq 64 kilometre bölək saat. Deməli 45 dəqiqə 48 kilometre yol gedən maşının sürəti oldu 64 kilometre bölək saat. 42-ci sualın cevabını tapdıq. Düzgün cevabımız 64. C variantı. Əziz müəllimlər, bununla da bu video dərsimizin də sonuna gəldik. Bu video dərsdə biz sürət məsələlərinin çevrilmələrinə aid bir çox məsələlərin həllinə baxdıq. Növbəti video dərslərdə digər məsələlərin həllinə baxacağıq. Sağ olun, salamat qalın. Sonda kanala abunə olub, videoları bəyənib mənə dəstək ola bilərsiniz. Hər birinizə uğurlar, təşəkkürlər.